Salam, əziz balıqçılar, əziz təbiət sevərlər. Xoş gördük sizləri. Artıq demək qadağa vaxtının, qadağa dövrünün bir ayı demək olar ki, başa çatır. Artıq 20 gün keçib. İnşallah bu qalan bir ayda, bir ay 10 günü də əsas dənizdə balıqçılıq eləyənlər, bəzi balıqçılar ki, qaydalara tam riayət eləyir. Onlar da biraz səbr eləsələr, vaxt gəlib çatacaq. Amma bəzi balıqçılar var ki, onlar həvəskar balıqçılar, idman balıqçıları var ki, onlar gedirlər balığa və demək qanunla kimi ki gəlib saxlayırlar, onlardan biz problem yoxdur. Əgər mən yenə deyirəm, Azərbaycan daxili su hövzələrində təbii axar çaylar və su anbarlarında kimi gəlib cərimələyirlərsə, kimi gəlib orada xəbərdarlıq eləyirlərsə, bu qanunudur. Heç bir problemi yoxdur onun. Kimsə heç bir nətər deyim, etiraz da eləyə bilməz. Çünki mən demişdim, may ayının sonuna qədər bəzi balıqlar var, nərə kimilərdir, çəki balıqlarıdır, çəki kimilərdir. Əlbəttə ki, kütümü buradan çıxırıq, ziyad balığı da çəki kimilər sinifinə girir, karpovlardandır. Amma dəniz balıqları ümumiyyətlə nərə balığının, çəki balığının özünü çıxmaq şərti ilə dəniz balıqlarından əsas bizim yox olmaqda olan, yoxa çıxan balıqlardan biri də çəki balığı, kütüm balığı idi ki, bunu balıqçılar da təsdiq eləyə bilər ki, son 2 ildir ki, may ayından sentyabr ayınacan bu 2-ci ildir. Keçən il, bir də bu il çox ciddi şəkildə riayət olunur. Yəni bunlar riayət olunur deyəndə ki, heç bir kater buraxılmır dənizə. Azərbaycanın bütün bölgələrində Xəzərə çıxış tam dayanıb. Bu çox gözəldir. Burada da əsas rol Daxili İşlər Nazirliyinin, Nəqliyyatda Su Polisi İdarəsi rəhbərliyinin cənab Rövşən Eyyubovun öhdəsinə düşür. Çox sağ olsun. Elə onlar özləri demişdilər ki, bu keçən il demişdilər. Elə bu ildə, keçən ildə mən Aydın müəllim var Azərbaycan Respublikasının Nəqliyyatda Su Polisi İdarəsinin Respublika üzrə Brakonyeri İdarəsinin rəisi var. Demək Aydın Şəkərəliyev. O da sağ olsun ki, və da bizlə həm əməkdaşlıq eləyir, həm əlaqə saxlayır. Bir yerdə biz bəzi işlər də görürük. Yəni hər şeyi də biz açıqlamaq, elan etmək biz qabaqcadan elan etmirik. Sonradan yəqin çoxları bilirlər ki, bizim gördüyümüz işlər göz qabağındadır. Bizim gördüyümüz işlər Azərbaycan təbiəti uğrundadır. Azərbaycan su hövzələrinin canlanması uğrundadır. Buna görə də son 2 ildə yəqin ki, siz də mənlə razılaşarsınız ki, az da olsa kütüm balığı artmaqdadır. Artım var. Buna bu il mən özüm təhqiqat apardım noyabr ayından düz aprelin ortalarına qədər. Yəni bazarlar, piştaxtalar doluydu kütüm balığı ilə. Təəssüflər olsun ki, əksəriyyəti də bunların kürülü balığı idi. Çünki noyabr ayından başlayaraq aprel ayının ortalarına qədər kütüm balığı sahillərə yaxınlaşan, şirin su sahillərinə yaxınlaşan kütüm balığı yalnız və yalnız populyasiya üçün, kürü vermək üçün
yaxınlaşır, üst tutur kanallara, kollektorlara və bu il təhqiqatlar onu göstərdi ki, Aleyküm salam, Elvin müəllim, aleyküm salam, qardaş. Onu da deyim ki, bizim bu təhqiqatlar, bizim monitoringlər, bizim bu reidlər öz nəticəsini, öz bəhrəsini verir. Yəqin ki, siz də məndən razılaşarsınız ki, son zamanlar az da olsa balıqda artım var, istəyir daxili su hövzələrində, istəyir. Bəli, bəli, bəli. Elvin tuturlar, bəli. Yenə bəzi yerlərdə burdan Ekologiya Nazirliyinə də minnətdarıq ki, onlar da balıqçıları çox incitmirlər, güzəştlər eləyirlər. Yəni, əsas balıqların populyasiya yerlərində balıqçılar özləri tutmasa yaxşı olar. Yəni, əsasən, daxili su hövzələrdə, su ambarlarında və su ambarlarına birləşən çaylar, Kür, Araz, sonra Qarabağ kanalıdır və bu Mingəçevirdən Alazandır, bir neçə çaylar var ki, Samuxdan keçən sonra Kür çayıdır. Bunlara balıq girir kürü verməyə. Hamıdan xahiş edirəm ki, heç olmasa bu daxili su hövzələrdə riayət edin. Aleykum salam, aleykum salam, Ələkbər. Allah can sağlığı versin, çox sağ olun. Ona görə də mən xahiş edirəm, hər kəsdən xahiş edirəm, siz də riayət edin. Heç olmasa balıq, bilirəm, bu bir idmandır əslində, bir hobbidir. Onu da deyim ki, mən özüm görürəm, xarici ölkələrdən gələn balıqçılar, turistlər də görürəm, bulvarda bugün gördüm ki, onlar da yaxınlaşırlar, orada yaşlı insanlar var, orada balıqçılıq edirlər bu bulvar otelin yanında. Yenə sağ olsun ki, bulvar rəhbərliyinə buradan təşəkkür eləyirəm. Bizim orada dostlarımızdır, bizim xətrimizi istəyənlərdir. Belə Ekologiya Nazirliyinin özü də, su polisi də, o yaşlı insanlara, orada bəzi qazilər var, gəlir orada istirahət eləyir. O deməkdir, onlar balıq tutub onun ailəsini ondan dolandırmırlar. Bu sadəcə bir hobbidir, bir idmandır. Bir də mən bir neçə dəfə demişəm, balıqçılar özləri də bilirlər. Dünyada yeganə bir məşğuliyyətdir ki, bu narkotiklə bir-birinə ziddir. Narkoman heç vaxt balıqçı ola bilmir. Ya da balıqçı gedib narkoman olmur. Ona görə də mən həmişə demişəm, balıqçılığı biz inkişaf etdiririk. Buna görə ki, cavanlar sağlam həyat sürsünlər, sağlam məşğuliyyətlə məşğul olsunlar, sağlam hobbilərlə, idmanla məşğul olsunlar. Ona görə bunu inkişaf etdirmək, bunu təşviq etmək mən hər kəsə tövsiyə edirəm. Siz də dəvət edin balıqçıları, bu balıqçılıq idmandır, doğrudan da həm sağlamlıqdır. Məsəl üçün, ən balıqçılığın ən yaxşı vaxtı sübh tezdən gün çıxana yaxın gedirsən dəniz qırağına və o dənizdə bizim bilirsiniz Xəzər dənizi çoxlu, əsasən də Hövsan, Türkan, Zirə, bu zonalar yodlu yerlərdir. Orada oranın, o dənizin səhər tezdən o buxarının havasını, onun havasını almaq, orada nəfəs almaq, orada balıqçılıq eləmək, bu çox gözəl bir sağlamlıqdır. Ona görə də mən məsləhət görürəm ki, özünüzlə balığa gedəndə evladlarınızı da aparın, ailə üzvlərinizi də aparın, bütün dünyada var bu. Ailəvi balıqçılıq etmək, balığa getmək bizdə hələ ki çox inkişaf eləməyib, amma mən özüm rast gəlirəm ailəvi balıqçılığa gedənlər. Ailəvi əsasən gedirlər daxili su hövzələrinə. Bizim də dostlarımız Qusarda, Qubada bəzi yerlər var. Biz əlaqə saxlayırıq, balıqçılıq üçün şəraitlər yaradırlar.
Yaxşı olar ki, olan qiymətləri münasib olsun ki, ailəvi istirahət eləmək üçün, balıqçılıq etmək üçün insanlar bizə müraciət etsinlər. Biz də onları yönləndirək həmin o istirahət mərkəzlərinə. Bu da gözəl olar. Biz də gələk əsas məsələyə. Mən bir neçə dəfə demişəm və burdan hər kəs bir də mənə diqqətlə qulaq assın və öz haqlarınızı qorumağı bacarın. Azərbaycan Respublikasının Ekologiya Nazirliyinin Bioloji Müxtəliflik İdarəsinin rəisi Firdun Əliyevlə bizim görüşlərimiz oldu çox sayılı və Firdun Əliyev tapşırıq verdi ki, öz köməkçilərinə görüş keçirək və bu qadağa vaxtı, həvəskar və idman balıqçılığına qadağa qoyulan vaxtı müzakirə eləyək, yerləri müzakirə eləyək ki, yenə narazılıqlar olmasın. Və Ekologiya Nazirliyinin Bioloji Müxtəliflik İdarəsi mənə şəxsən Əfqan Əliyev, Azərbaycan Balıqçılıq İttifaqı rəhbəri olaraq mənə deyir ki, Əfqan müəllim, qadağalar kollektorlara və suvarma kanallarına, yəni melorasiya idarəsinin nəzərində olan suvarma kanallarına, kollektorlara isə Şirvan kanal, Şaqay dənizdən 500 metr aralı olaraq bu yerlərə qadağa şamil deyil. Bu gün isə Şirvan şəhərinin adi polisləri gəlib balıqçıları narahat eləyiblər ki, sizi 2000 manat cərimə eləyirik, özlərini də dəvət eləyiblər polis idarəsinə. Burdan mən həmin Şirvan şəhərinin polis rəisinə müraciət eləyirəm və demək istəyirəm ki, bu əgər sizin işçilər qanunları bilmirlərsə, onlar qanunları dəqiqləşdirsinlər, sonra insanları qanun çərçivəsində düz eləyərlər, qanun çərçivəsində qanuna müvafiq gəlib cəzalandırsınlar ya xəbərdarlıq etsinlər. Mən bir daha deyirəm, aşağı Şirvan kanalda, bilirsiniz, aşağı Şirvan kanal, yuxarı Şirvan kanalda var. Aşağı Şirvan kanal, demək, bu gəlib Şirvan şəhəri, Hacıqaba bu tərəflərdən keçən, Səliyandan bu Şirvan kanal kimi Xıdırdan gəlir keçir. Bu aşağı Şirvan kanalıdır və burada heç bir problem yoxdur. Yuxarı Şirvan kanalda bəli, oranın ki təbii çaylarla, su anbarıyla təması var, orada icazə yoxdur. Xanabadda icazə yoxdur. Mingəçevirdə icazə yoxdur. Alazanda icazə yoxdur. Şəmkirdə və Şəmkirə birləşən, Şəmkir su anbarına birləşən axar çaylarda, kürdə icazə yoxdur. Bir mənalı olaraq, həvəskar balıqçılar da bilmədilər ki, bu yerlər balıqların populyasiya dövrüdür və biz özümüz kömək eləməliyik ki, balıqlar rahat burada kürü verə bilsinlər. Bu qədər mən bugünkü incidentlə bağlı danışmışam, Şirvan şəhəri balıqçılarla da danışmışam. Və mən nömrəmi də demişəm, verin həmin polis əməkdaşlarına, biz onlar qaydaları dəqiq ola bilər bilməsinlər. Çünki Ekologiya Nazirliyinə zəng olunur. Ekologiya Nazirliyi deyir ki, heç yerdə icazə yoxdur. Axı, mən bu 168-də bu qaynar xətti, bura kim rəhbərliyə edirsə, mən onlara da buradan xahiş edirəm ki, düzgün məlumat verin insanlara. Hələ kim zəng edirsiniz, heç yerdə icazə yoxdur. Qapalı su anbarlarında icazə var. Demək, təbii olmayan kollektorlarda icazə var. Yəni, mən yenə deyirəm, baxın, diqqətlə qulaq asın. Mən özüm Şirvan kanal, Şaqay, Lənkəran çay, nə bilim, sonra Sarvan, yoxsa Sabir kanaldır. Mən özüm bununla razı deyiləm. Çünki bu yerlərdə də balıq populyasiya girir. Mən özüm razıdırım, amma qanun qarşısında, qanunla müvafiq danışıram ki, burada Ekologiya Nazirliyinin əlaqədar bu işlərlə əlaqədar qurum, mənə deyib ki, Əfqan mənim kollektorlarda heç bir qadağa yoxdur. Mən yenə deyirəm, mən bundan razı deyiləm. Amma özüm nə olsun razı deyiləm, qanun icazə verir, mən yenə getmirəm.
Mən ümumiyyətlə balığa getmirəm müəyyən səbəblərə görə heç balığa getmirəm ümumiyyətlə. Bir, iki dəfə o il getmişəm Sanqaçalda, Sidişka vardı, ora getmişəm iki dəfə. Onda da bir çəkilişə getmişdik, bilirsiniz, görmüşsünüz yəqin ASTV kanalı ilə, bir də deyəsən, Xəzər TV ilə. Ondan sonra mən bu balığa getməmişəm, getmək fikrimdə yoxdur hələ ki, amma mən ona görə mən çalışmıram ki, balıqçıyam. Mən vətənimi sevirəm, təbiətimi sevirəm və burdan mən xahiş edirəm, həvəskar balıqçılarımızın balıqçı ittifaqının üzvləri, biz artıq balıq buraxma sezonuna başlayırıq və xahiş edirəm, burada kim razıdırsa üstə gəl qoysun, ya desin mən razıyam. Siz də heç olmasa bu balıq artımında bizə kömək edin. Çünki bu çox məsrəfli işdir, çox pul aparan işdir. Yəni balığı bir yerdən bir yerə daşımaq 300 manat, 400 manat eləyir. Azərbaycan bu bölgəsindən o bölgəsinə apar, oradan ora apar. Biz balıq artımı üçün işlərə başlayırıq. Çünki artıq balıqların populyasiya dövrü bitir. Bu ay çəki balıqları, qaldı o başqa davam balığıdır, Şamaykadır, bunlar onsuz da onlar tutulmur, onlar nə torla tutulur, nə qırmağa gəlirlər, nə tilovla tutulur, onları qorumağın yəni özləri özlərini qoruyurlar. Yəni, bizim ümumiyyətlə, mən yenə deyirəm, ümumiyyətlə keçən ildən başlayaraq bu ildə Xəzər dənizə bircə dənə kater buraxılmır. Buna görə də mən həm Dövlət Sərhəd Xidmətinin rəhbərliyinə təşəkkür edirəm. Əsasən təşəkkür edirəm Nəqliyyat Polis İdarəsinin rəisi Rövşən Eyyubova və oranın əməkdaşlarına. Kimsə haradasa görsə, yenə deyirəm, gecə saat 3-də olsa zəng vurun mənə, tədbir görüləcək. Biz nə qədər də balığa mən getməsəm, yenə deyirəm, mən vətənimi, təbiətimi sevirəm, mən ümumiyyətlə təbiəti sevən insanam. Rusiyada olanda da mən təbiətdə öz tövsiyəmi orada da təbiətə vermişəm, orada da bizim əziyyətimiz, zəhmətlərimiz olub. Bundan sonra da nə qədər ki Azərbaycandayıq, nə qədər ki biz, mənim gücüm var, maddi də olmasa fiziki gücüm var, çalışacağım ki Azərbaycan sövcələrini canlandıraq. Buna görə də sizin də dəstəyinizə ehtiyac var. Mən indi buradan deyirəm, kim də kömək etmək istəyirsə, biz kart paylaşacaq, orada da yazılacaq, bizim administratorlarda xahiş edəcəm, balıq artımı üçün su hövzələrimizə, əsasən daxili su hövzələrinə, qapalı su hövzələrinə, məsəl üçün Bakıda Sədərək gölüdür, Yasamal gölüdür, bunlara balıq buraxmaq lazımdır ki, biz bu 2 ay müddətində gedib bu balıqçılar istirahat eləyə bilsin. Bir neçə qapalı gölləri biz mən özüm gəzirəm, sizə görə axtarıram. Bakı ətrafına, Bakıya yaxın yerlərdə, Qobustanda 2 yerdə göl aşkar etmişik. Yəni, Qobustan buradan buradır. Oraları balıqlandıracaq və biz həmin yerlərdə gedib balıq da tuta biləcəyik, gedib orada istirahat edə biləcəyik. Bu qədər. Sağollaşıram sizinlə. İnşallah mən də bugün ya sabahda sabah ya bir suyum, bugün artıq gecdir, mən yenidən həm reydə gedirəm, həm də monitoring üçün bir neçə bölgələri gəzəcəm, balıqçılarla da görüşəcəm. İnşallah birlikdə bacardığımız qədər bu işləri görərik. Sağ olun.